Ermənistan və Azərbaycan arasında münasibətlərin nizamlanması region üçün son dərəcə vacibdir. Bunu Amerika Birləşmiş Ştatlarının ATƏT-dəki səfiri Michael Carpenter deyib. Birləşmiş Ştatlar səfiri vurğulayıb ki, Ermənistan-Azərbaycan danışıqlarında imkanlar pəncərəsinin bağlandığını hesab etmir. Danışıqlar prosesinin sabit cədvəlini qurmayacağam. Bütün tərəflərin bölgədəki davamlı sülhə və təhlükəsizliyə nail olmaq üçün səylərini iki dəfə artırması zəruridir. Çünki bu insan hüquqları və demokratiyanı qorumaq üçün son dərəcə vacibdir deyə Carpenter bildirib. Onun sözlərinə görə Birləşmiş Ştatlarda hesab edirlər ki, Ermənistan və Azərbaycan üçün münasibətlərin nizamlanması son dərəcə vacibdir ki, regionda sülh və sabitlik olsun, nəqliyyat kommunikasiyaları açılsın. İnanırıq ki, bu bölgədəki sülh və sabitlik hamının maraqlarına cavab verir. Buna görə də əlimizdə olan vasitələrlə bu vəzifəni asanlaşdırmağa çalışacağıq. Ümid edirik ki, tərəflər də bunun onların maraqlarına uyğun olduğunu başa düşürlər deyə Michael Carpenter əlavə edib.